Salam kızlar, kanalıma hoş geldiniz. Bugün ben sizlerle çok mühteşem, çok tatlı bir yemek resepti görüşmek istiyorum. Hakikaten de pişirdiğiniz zaman özünüz de tadına bayılacaksınız. Çok güzel, vitaminli, çok terevezlerle birlikte pişen, çok mühteşem bir toyuk yemeğiyle birlikte gelmişim. Çok tatlı, her birinizin de beğeneceği bir yemeği olacak. Yemeğimizin pişirilme kaydasına geçmeden önce kanalıma hele de abone olmamışsınızsa abone olun ve paylaşımlarımı like etmeyi unutmayın. İndi ise geçirip bu muhteşem yemeğin pişirilme kaydasına. Yemeğimizi pişirme için bize lazımdı toyuq eti. Yudum, temiz temiz ve yarım saatte sirkeli suda saxladım. Size de məsləhət görürüm. Hanımlar, toyuğunuzu sirkədə saxladığınız zaman sirkəli suda həqiqətən çox gözəl, çox tərtəmiz təmizləyir. Rəngində 2-3 qat açır. Daha sonra bizə kələm lazımdır. Kələmləri uzun-uzun nazik-nazik doğradım. Burada tiyokadan keçirdiyim köküm var. Uzun-uzun yenə də nazik-nazik doğradığım biberləri. Eyni qayda ilə doğradığım pomidoru. Burada 1-2 diş sarımsak ve bir adet soğanım var. Onları da nazik nazik doğradım. İndi isə tavamıza yağ tökdük, duruyaq. Başlayırıq ilk öncə toyuqlarımızı qızartmağa. Toyuqlarımız rəngin dəyişənə qədər tək halda qızardırıq. Toyuğumuz rəngini dəyişdikdən sonra üzərinə soğan və sarımsaqlarımızı əlavə edirik. Bir 5 dəqiqədə bu cür pişirilir. Soğanlarımız ətimizlə birlikdə biraz pişdikdən sonra nazik və uzun halda doğradığımız kələmlərimizi tavamıza əlavə edirik. Kələmlərimiz yumuşalana qədər birlikdə pişiririk ağzı bağlı şəkildə. Kələmlərimiz artıq yumşaldı. Yumşaldıqdan sonra biberlərimizi və tövqədən keçirdiyimiz kökümüzü yeməyimizə əlavə edirik. Birlikdə yenidən pişməyə qoyuruq. Kök və biberlərimizin rəngi dəyişənə qədər, yumuşalana qədər pişiririk. Kök və biberlərimizi pişirdikdən sonra isə sonda tərəvəz olaraq doğradığımız pomidorları əlavə edirik. Pomidorlarımız biraz suyunu buraxdıqdan sonra yeməyimizin duzunu, istiotunu səpib vampoda pişməyə buraxırıq. Suyunu bırakın. Daha sonra ise burada benim pul biberim, qara istiyotum, narın qırmızı istiyot, duz və nane qurum var. Yemeğimizin içine yarını serpiştirelim. Etimiz tam yumuşalıp pişene kadar pişirip yemeğimizi götürürüz. Çox dadlı, çox mühteşem yeməkdir, həqiqətən də. Hər kəsin bəyənəcəyi, süfrələrimizə yaraşacaq, vitaminli, əsil yay yeməyi bişirdim sizlər üçün.